al vidro mecta. Bu gün son zəncalanacaq, sanki bitir bir tamaşa. 9 illi xatirələr bir zəng ilə çatır başa. Ayrılırıq biz məktəbdən, ayrılırıq uşaqlardan. Bir də çətin başqa yerdə tapa həmin iki zanlardan. Kəs ki indi baş verədi, gözlənilmək bilmə düzə. Oldum keçən 9 illi, tezdən qaytarardı bizə. Hərəmiz bir arzu ilə, hərəmiz bir istəy ilə. Müxtəqin sıralar, bizim nədi axcəm. İncitmişik, indi olmuşuq biz peşman. Müəllimləri incitmişik, indi olmuşuq biz peşman. Canında sozan, Elvido Məktəb. Okay.